Kənddə iş çoxdur. Hətta işsiz qalmağa zaman yoxdur. Sadəcə işi bəyənməyənlər var. Amma elə bir dövr gəlir ki, birazdan şəhərdən gəlib kəndlərdə iş axtaracaqlar. Bu mövzuda tam iddialıyam. Hər kəs qidalanmaq üçün işləyir. Alıb yediyin qida isə səni zəhərləyib hər cür xəstəliklər törətdikdən sonra işləməyin nə adı var ki? Uşaqlarımız 15-20 il əvvəl ekranda bu cür cizgi filmləri deyil, belə bir cizgi filmləri ilə böyümüş olsaydı, bugün hər şey ürəyimiz istəyən kimi olardı. Dostlar salam, bugünkü videoda niyə qoyunçuluğa başlamağınızı, niyə kəndə qayıtmanızı, niyə sağlam və sığortalı ən qazanclı işin kənd təsərrüfatı işləri olduğunu anlatacağım. Əvvəlcə deyim ki, kənddə iş çoxdur. Hətta heç dincəlməyə vaxt olmayacaq qədər iş çoxdur. Sadəcə işi bəyənməyənlər var. Bu da necə baş verdi ayrı bir problem. Biz keçib gedənə deyil, gələcəyə diqqət edək. Əvvəlcə deyim ki, kənddə tək qoyun, inək, keçi saxlamaq deyil. Kənd təsərrüfatı çox genişdir. Burada meyvə bağları, əkin biçini, meyvə toplamaq, tərəvəzçiliklə məşğul olmaq, bu və ya digər kənd təsərrüfatı işləri ilə bərabər sən istədiyin bir sənaye istehsalı işi ilə də məşğul ola bilərsən. Fərq etmir, tekstil işi olsun, inşaat materialları olsun. Qida sektoru isə ümumiyyətlə kənd yerlərində fabriki olsa daha çox məqsəd yönlüdür. Mən videoda sadə insanları kəndi buraxmamasını məsləhət gördüyüm qədər iş adamlarını da kəndlərdə, rayonlarda öz fabriklərini qurmasını məsləhət görürəm. Onsuz da qısa bir zamanda şəhərlərdən gəlib kənd yerlərində iş axtaracaqlar. Bu mövzuda tam iddialıyam. Yeni dövrdə belə olacaq. İnsanlar yaşayıb qidalanmaq üçün işləyir. Alıb yediyin qida da sənə hər cür xəstəliklər törədib, sağlamlığını aldıqdan sonra işləməyin nə mənası var ki? Yəni, məndə də olan dəlilik əlaməti deyil ki, mən 3-4 dil biləm, dünyanı gəzib gələm, kətdə 40-50 qoyun, 2-3 hektar torpaq alam, təsərrüfatla məşğul olam. Gəzdim, gördüm, analizlər etdim, gördüm ki, öz qidamızı özümüz istehsal etməkdən başqa bir çıxış yolu yoxdur. Amma toplum olaraq çox gec qalmışıq. Bugünün gənclərinə bunu anlata bilməməyimizin bir çox səbəbləri var. Nəzərə alsaq ki, 7-dən 70-ə hər kəsin əlində telefon var, amma video baxışlarında görürəm ki, 25 yaş altında 1% belə videoya baxan yox. Əgər 15-20 il əvvəl uşaqlarımız ekranlarda bu cür psixolojik olaraq mənfi təsir göstərən cizgi filmləri deyil, bu cür eyni kənd təsərrüfatı həyatını canlandıracaq cizgi filmləri ilə böyümüş olsaydılar, bugün istədiyimiz kimi olardır hər şey. Yeri gəlmişkən, bu da gənclər üçün bir iş fikri ola bilər. İnternetdən başı çıxan, video hazırlaya bilən gənc oğlan və qızlarımız varsa, belə bir uşaq kanalları açıb kənd təsərrüfatı həyatını canlandıracaq seriallı cizgi filmləri hazırlasa, həm özü üçün iş olar, həm də gələcək nəsillərə faydası olar. Əminəm ki, çox tutar bu iş. İstəyən olsa ingiliscə yazıb internetdə baxsın. Bu cür videolar milyon baxışlara çatır. Yaxşı da pul qazandırar. Bu da olsun məndən sənə ən yaxşı bir iş fikri. Videomuzun bura qədər olan hissəsində artıq fikrimcə anladıq. Niyə görə sağlam iş yerləri kənddədir deyirik. İlk öncə sağlam qalmamız üçün sağlam qida. Düzdür, dünyada yeganə bir millətik ki, biz sağlamlıq sözünü sağlığımızı itirəndən sonra başa düşürük. Dünyanın tək millətiyik ki, diş ağrımadan diş həkiminə getmərik, canımız ağrımazsa gedib bir müayinələr etdirmərik. Bu bizim özəlliyimiz. Amma sonda bilirik ki, sağlam yaşamaq yaxşı şeydir. İkinci nəyə görə kənd işləri sağlam işlərdir? Çünki müdirin yox, səni işdən kimsə çıxaracaq ehtimalın yox, özünün ağansan. Üçüncü bir iş saatın yox, məcbur deyilsən 6-da durub qaçaraq evdən çıxım ki, tıxaclar başlamadan işə çatım. Bu problemin də yox. Dördüncünü deyəcəm, çox təəccüblənəcəksən. Bu bir qlobal problem oldu. Bütün dünya artıq bu qırmızı təbilin həyəcanı və qorxusundadır. Belə ki, dünya robotlaşır. İş yerləri sürətli şəkildə azalmağa başlayır
Artıq bir neçə peşələr sıradan çıxdı. Gələcəkdə hər kəs robotlar işlədəcəyi məlumdur. Bu gələcəkdə bildiyin insani robotlar olacaq. Lakin bu gün də müasir texnikalar nə qədər insan əməyinin önünə keçdiyini görürük. Bunu da inkar edəcəksənsə, onda sənin dünyadan xəbərin yoxdur ki. Dünyadan 20 il geridə olduğumuz danılmazdır. Lakin bu normal qarşılanacaq bir durumdur. Nəzərə alsaq ki, 70 ildən çox Rusun əsarəti altında qaldıq. Nəinki irəli getməyimiz, dilimizi, dinimizi, hətta soy kökümüzü belə unudub, soy adımızı belə ruslaşdırmışdı. Müstəqil olduqdan sonra da o məlum məsələ, torpaqlarımızı itirdik. Uzun illər onu geri qaytarmaq üçün əlləşdik. 30 ildə belə getdi. 100 il geri düşməklə bugün sadəcə 20 il geridə olmağımız o qədər də pis nəticə deyil. Deməli, güclü millət, güclü dövlətik. İndi çox şükür, inkişaf etməyimizin qarşısını alacaq bir şey qalmayıb. Hətta elə bir zaman içindəyik ki, saniyəsində dünyada baş verənləri izləyib, takib edə bilirik. İnternet sayəsində. Buraxaq bu tənbəlliyi, buraxaq bu dediqodunu, hər şeyi dövlət eləməlidir deməyi. Başlayaq vətəndaş olaraq vətəndaşlığımızı göstərməyə. Hətta bugün dövlətin kənd təsərrüfatına nə dərəcədə dəstək göstərməsi də göz qabağındadır. Daha nə olsun? Əkin-biçin üçün, bağ üçün ayrılan müavinətləri mi danacaqsan, yoxsa məşğulluq üçün əhaliyə verilənləri mi danacaqsan və yaxud texnikalarda, cins heyvanlarda edilən güzəştli kreditləri, lizinqləri mi danacaqsan? Biləsiniz ki, heç bu Avropada yoxdur. Bir Türkiyədə, bir də bizdə var. Əlinə mikrofon alıb boş-boş reportajlar hazırladığına bir vətəndaş ol, qolunu çirmə, xalqa faydalı bir işlə məşğul ol. Ola bilmirsən, bari millətin fikrini bolandırma. Bu sözlərdə öz sahibləri var, hər kəs üçün deyil. Onsuz da görən kimi şərhlərdə yazıb özlərini ifşa edəcəklər. Nəysə dostlar, amma onu deyim ki, biraz bizim özümüzdə də var. Bu gizlənmələr, insanları maarifləndirmək baxımından biraz geridə qalmışıq. Məsələn, indi desəm ki, bir yaxşı bir təsərrüfatı gedim çəkim, video hazırlayım, xalqa təqdim edeyim, kimsə deməz, gəl mənim təsərrüfatımı çək. Niyəsə bilmirəm. Bax, məsələn, baxıram bir bazar videolarına, sağ olsunlar, bir neçə qardaş var ki, hər həftə bazarlarda videolar çəkir. Amma baxıram ki, çox əziyyət çəkirlər. Hər kəs qışqırır, məni çəkmə. Çəksə nə olacaq ki? Doğruluq edib heyvan gətirib satmırsan ki. Halal zəhmətinlə, alın tərinlə qazanıbsan. Əksinə, sən sinəni irəli verib fəxr eləməlisən ki, çəksinlər. Ayıb işlər görmürsən ki. Vallahi heç o efirlərdə ayıb şeylər edənlər tutanıb arlanmır. Arsızcasına televizorlar vasitəsilə girir hər kəsin evinə. Sən niyə belə edirsən, bu mənə çatmır. Nə ad verim deyə bilmirəm. Amma fikrim o ki, o qardaşlara siz də kömək olsanız, çox gözəl, geniş şəkildə videolar çəkər, hər kəs maraqla izləyər. Belə videolar gördüm ki, qardaş yazıq məcbur olub kameranı aşağı tutur. Heç bir doğru düzgün bazarda görünmür. Gəlin bu barədə də biraz irəliləyək. Bu arada söhbətə başı bək qarışdı, elə bil sinəm lap doluymuş kimi sizə deməyi unutdum. Videolarda bilmirəm fikir verdiniz yoxsa yox, o dediyim arpanı biçəsi oldum. Arpadan çox içində vələmir və ot qarışığı idi deyə çox da qartımamış biçdim ki, ən azından ot kimi heyvanlara saxlayaq. Dostlar, məncə bugünlük bu qədər də yetər. Qismət olsa gələn videoda görüşmək ümidi ilə.